Hamı yatır, gəldim yolda qız gördüm ağlaya-ağlaya, gəldim deyər ev yandı. Camaat da çıxa bilmirik, içəridə yanırlar. Vəssalam, çox. Vəssalam, mənim balalarım yanıb külə dönüb. Yoldaşım üzündə bir yer qalmayıb, bədənində yer qalmayıb. Mən evdə yox idim. Nədən baş verir? Qaz sızması, evdə sızma olub, yoxsa yanlığı olub? Ben burada orada işləyim, ben uşaqlarım. Bir evine yanım, gidişim, gidişim. Necədir bazın yani uşağın vəziyyəti? Onda içəri sızır, bak bazı var mı? Şaka, şaka. Tamam, ben de onu bana verir, sen gördüğünü bu.